Hər vaxtınız xeyir, Real TV Kiyevdən birbaşa yayımdadır. Bugündən etibarən Ukraynanın bütün qərb sərhədlərindəki nəzarət buraxılış məntəqələri koronavirusa qarşı gücləndirilmiş iş rejimində çalışacaq. Buna səbəb isə koronavirusun İtaliyada yayılmasıdır. Bugünə olan məlumata görə İtaliyada artıq 283 nəfər koronavirusa yoluxub və 7 nəfər ölüb. İtaliya isə Ukraynalıların çalışmağa getdiyi ən çox çalışmağa getdiyi Avropa ölkələrindən biridir və koronavirusun İtaliyada yayılması İtaliyada çalışan Ukraynalıların kütləvi şəkildə vətənə qayıtmasına səbəb ola bilər. Vətənə qayıdan insanlar isə özləri ilə virusu da Ukraynaya gətirə bilər. Elə bu səbəbdən də Ukraynanın qərb sərhədlərindən ölkəyə daxil olan bütün insanlar ilkin baxışdan keçiriləcək, insanların hərarəti ölçüləcək və koronavirus simptomları aşkarlanan insanlar isə ölkə ərazisinə buraxılmayacaq. Bugünə dək bu cür yoxlamalar yalnız hava limanlarında keçirilirdi. Çindən və ümumiyyətlə Asiyadan gələn bütün təyyarələrin sərnişinləri yoxlanılırdı. Bugündən isə Avropadan gələn təyyarələr də yoxlanılacaq. Koronavirusun aşkarlandığı ölkələrdən gələn təyyarələrin sərnişinləri isə elə təyyarənin içərisində baxışdan keçiriləcək. Bugün Ukraynanın ən qərb vilayəti olan Zakarpattiyada isə mümkün epidemiyaya qarşı mübarizə komissiyasının İlk iclası da keçirilib. İclasda vilayət administrasiya rəhbərliyi, sərhəd və gömrük xidmətləri, eləcə də Səhiyyə Nazirliyinin məsul şəxsləri iştirak edib. İclasın mövzusu isə mümkün epidemiya ilə mübarizəyə hazırlıq olub. Bir neçə gün öncə Çindən təxliyə olunmuş və Ukraynanın Poltava vilayətinin Novi Sanjari tibb mərkəzində yerləşdirilən 45 Ukrayna və 27 xarici vətəndaşın səhhətində isə heç bir problem yoxdur. Səhiyyə Nazirliyindən verilən məlumata görə onlar daimi olaraq həkim nəzarəti altındadır və səhhətləri yaxşıdır. Novi Sanjari qəsəbəsində də artıq tam sakitlikdir. Xatırladım ki, Çindən təxliyə olunan insanların məhz bu qəsəbədə yerləşdirilməsi qəsəbə sakinlərinin etirazlarına səbəb olmuşdu və etirazçıların polis və milli qvardiya qüvvələri ilə toqquşmalarında 10 nəfər xəsarət almışdı, 24 nəfər isə saxlanılmışdı. Bugünlərdə isə Ukraynada tanınmış şəxslər Novi Sanjari qəsəbəsinə gələrək təxliyə olunanlara öz mənəvi dəstəklərini bildirirlər. Bunların arasında bütün MDB ölkələrində tanınan məşhur doktor Komarovski də var. O şəxsən Novi Sanjari qəsəbəsinə gəlib, yerli sakinlərlə də görüşüb onlara koronavirus haqda mühazirələr də oxuyub. Təxliyə olunanları qəbul etmək istəməyən Ternopil vilayətinin vilayət administrasiya rəhbəri isə tutduğu vəzifədən azad olunub. Bugünlərdə koronavirustan Ukraynada hələ ki ölən olmasa da, Ukrayna ərazisində tuğyan eləyən Yuliya qasırğası artıq bir nəfərin ölümünə səbəb olub. Artıq bir neçə gündür ki, Ukraynanın qərb və cənub bölgələri qasırğadan əziyyət çəkir və son iki gündə külək daha da şiddətlənib. Odessa vilayətində külək binaların damlarını və ağacları qopararaq, aşıraraq avtomobillərə xəsarət yetirib. Nikolayev vilayətində isə güclü külək isə hətta körpünü belə uçurub. Bugünə olan məlumata görə qasırğa nəticəsində artıq bir nəfər ölüb, 4 nəfər isə xəsarət alıb. Ukraynanın 500-dən çox yaşayış məntəqəsi isə elektrik enerjisiz qalıb. Sinoptiklər bugünə küləyin daha da şiddətlənəcəyini bildirirlər. Küləyin sürəti cənub bölgələrində saniyədə 40 metrə çatacaq. İnsanlardan daha diqqətli və ehtiyatlı olmağa xahiş olunur. Az yaşlı uşaqların isə ümumiyyətlə bayıra çıxmaması tövsiyə olunur. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.